olsun şehidimiz Eşkin Hüseyinov'un cennette çetirdiği ilk mevlut günü qeyd olunur. Gördüğünüz kimi şehidimizi kulanlar kendinin zamanları, gençleri şehidimizi ziyaretine piyada gedirlər. Allah şehitlerimizin ruhunu şad etsin. Değerli dostlar, bugün həm şehidimizin cennetdə olan ilk mövlud günüdür, həm bulaq açılışıdır. Gördüyünüz kimi kəndimizin qadınları, cavanları, hər kəs evindən gül dərir. Şehidimizin ziyarəti üçün qoşulur insanlara. Değerli dostlar, onu da nəzərinizə çatdırım ki, şəhidimiz Hüseynov Eşkinin məzarlığı Hunanlar kənd qəbirsanlığında yerləşir. Köhnə Girzan kəndi, Tovuz rayon Girzan kəndi, hal-hazırda Hunanlan kəndi sayılır. Değerli dostlar, şehidimizin adına inşa olunan Şehitler Ölmez Vətən Bölünməz adlı bir blok kompleksi Tovuz rayon Hunanlar kəndinin girişində yaradılıb. Şehidimizin atasının, anasının öz xarcıyla Allah şehitlerimizi ruhunu şad eləsin. Hal-hazırda blok kompleksinin açılışı olacaq. Ondan sonra şehidimizin ziyareti olmayacak. Allah cəmi şehitlerimizin ruhunu şad etsin inşallah. Onu da nəzərinizə çatdırım ki, Tovuz rayon şehid ailəleri, Tovuz tutan şehid ailəleri birliği şehidimizin qulaq açılışında iştirak edir. Allah cəmi şehitlerimizin ruhunu şad etsin.